öz canını fəda etməyə hazır olan gənclərimiz işdə təmin edilsin vətən müharibəsində qəhrəmanlıq göstərmiş övladlarımızın məşğulluq məsələləri də mənim göstərişimlə öz həllini tapır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu sahədə geniş miqyaslı işlər görür məşğulluq marafonu keçirilir. Yeni Avaz.com xəbər verir ki, bunu Prezident İlham Əliyev fevralın 18-də Coşqun Cəbrayılova Bakı Şəhəri Nizami Rayon İcra Hakimiyyətinin başçısı, Elgin Həbibullayev Bakı Şəhəri Nərmanov Rayon İcra Hakimiyyətinin başçısı və Elxan İbrahimovu Kürdəmir Rayon İcra Hakimiyyətinin başçısı təyin olunmaları ilə əlaqədar video formatda qəbul edərkən deyib. Mənim tərəfimdən sahibkarlara tövsiyə edilib ki, işə qəbulda ilk növbədə vətən müharibəsində fərqlənmiş gənclərimizi nəzərə alsınlar. Əlbəttə ki, dövlət qurumları qarşısında bu vəzifəni mən qoymuşam. Siz də bu amili nəzərə almalısınız ki, öz canını fəda etməyə hazır olan gənclərimiz işlə təmin edilsin. Onların peşə qabiliyyətinin təkmilləşdirilməsi üçün müxtəlif tədbirlər görülməlidir. Yəni, biz onları gələcək fəaliyyətə hazırlamalıyıq. Bir daha qeyd etmək istəyirəm ki, kadr məsələlərinin düzgün təşkilində əsas prinsiplər, bax dediyim iş qabiliyyəti, vətənpərvərlik və dövlətçilik əsasları olmalıdır. Prezident vurğulayıb.